Selam aziz dostlar. Bugün biz sizinle yeniden görüşürük. Bugünkü dersimizin mevzusu Einstein derslerinden iki alırdı. Öten derste deyilmişti ki siz bu metni okuyasınız ve eminim ki siz artık metni okumuşsunuz, metnin mezmunu ile tanışsınız. Gəlin biz bugünkü təlim nəticələrimizle tanış olaq, görək bugünkü dersimizin sonunda hansı bacarıqlara yerlənməliyik. Deməli, mətni oxumusuz və əlbəttə ki, mətni oxuyanda əlavə məlumatlar olacaq yenə burada mətnə aid. Həmin məlumatlar mətnin hansı hissəsinə əlavə olunacaq, bunu müəyyənləşdirmək və fikrinizi əsaslandırmaq. İkinci, tanış olmadığınız sözlərin mənasını izah etmək. Təbii ki, burada da sizin qarşınıza çox sayda tanış olmadığınız sözlər çıxıb, biz onların mənasını bugün aydınlaşdıracağıq. Yenə mətn olacaq. Həmin mətni, oxuduğunuz mətnin hansı hissəsinə yerləşdirməli olacağınızı müəyyənləşdirəcəksiniz. Və əlbəttə ki, bugün biz bağlayıcı mövzusunu yekunlaşdırırıq və bağlayıcı mövzusu ilə bağlı biliklərimizi daha da təkmilləşdirəcəyik. Artıq siz mətni oxumusunuz, bilirsiniz ki, mətn məşhur riyaziyyatçı Albert Einstein'ə həsr olunmuşdur. Belə bir tapşırıq sizə. Bu tapşırıqda olan əsas xarakteri xüsusiyyətləri götürək. Təbii ki, əgər mətndə Albert Einstein'ə söhbət gedirsə, ona aid olan xüsusiyyətləri seçəcəyik. Albert Einstein'in milliyyəti artıq mətndən bilirsiniz. Yahudi idi, yaşadığı ölkə Almanya idi, təvəllüd 1879-cu ildə doğulmuşdu Almanya'da, maraqları skripka çalırdı, fəlsəfi kitablar oxumağı sevirdi, öz üzərində sərbəst çalışmağı sevirdi, xarakterinə xas olan cəhətlər yumoru çox sevirdi və çox xeyirxah insan idi, həm də hazır cavab idi. Mətninizdə belə bir hissə var, deməli, Einstein öz müəllimlərini sevmirdi və sonra belə bir cümlə var. Müəllimləri də Albert'ə eyni məhəbbətlə yanaşırdılar. Fikir verirsiniz ki, məhəbbətlə sözü dırnaq içərisində yazılıb. Sual meydana gəlir, nə üçün məhəbbətlə sözü dırnaq içərisindədir? Bu deməkdir ki, burada bir məcazilik var, sətiraltı məna var. Siz 5-ci sinifdə sözün həqiqi və məcazi mənasını keçmişsiniz. Bilirsiniz ki, söz əgər mətn içərisində, cümlə içərisində, dırnaq içərisində verilirsə, bunun bir neçə səbəbi ola bilər. Bu, əsər adı ola bilər, hər hansı bir xüsusi isim ola bilər, nə isə xüsusi vurğulamaq məqsədi ilə yazıla bilər, bir sitat ola bilər, eyni zamanda söz öz həqiqi mənasında yox, məcazi mənasında işlənə bilər ki, bu cümlədə də məhz həmin məcazi mənasını işləyəm. Yəni, müəllimləri əslində ona məhəbbətlə yox, laqeyd yanaşırdılar. Hətta bəziləri ona nifrət belə edirdi. Çünki siz mətnində də oxumusunuz, onlar müəllimlərindən biri ona deyir ki, sən bu məktəbin nüfuzuna xələl gətirirsən, sən bu məktəbdə olmasan daha yaxşı olar. Və gəlin, söz ehtiyatına diqqət edək. Burada siz Albert Einstein'in maraqları silsiləsindən bir sıra yeni sözlərə tanış oldunuz. Həmin sözlər hansıları idi? Katolik, filateliya, pasifist, avtoritar, mühafizəkar sözləri ilə tanış olmuşdunuz. Gəlin, mənalarına diqqət edək. Katolik sözünə gəlin, diqqət edək. Bilirsiniz ki, xristiyanlıq dinində əsas cərəyanlardan biri katolikliqdir. Hansı ki, məsələn, Roma papası və ona xidmət edənlər məhz katoliklər adlanır. Əsasən, Slavyan ölkələrində isə pravoslavlardır. Onlar bir-birindən müəyyən adətlərinə, ənənələrinə görə fərqlənirlər, dinə yanaşmalarına görə fərqlənirlər. Hətta müqəddəs kitablarını belə onlar özlərinə uyğun olaraq yazmışdılar və o məzhəbə qulluq edirlər. Deməli, katolik xristiyanlıqda əsas məzhəblərdən biri, ən geniş yayılmış məzhəblərdən biri. Mühafizəkar sözü isimdir, ərəb və fars mənşəli sözdür. Nə deməkdir? Mühafizəkar keçmişə söykənən, keçmişə əsaslanan, öz köhnə fikirlərindən yaxa qurtara bilməyən insanların xüsusiyyətidir. Köhnəlik tərəfdarıdır. Növbəti sözümüz filateliya isimdir, fransız sözüdür, Einstein'in maraqlarından biri idi. Kolleksiya üçün marka və poçt ödənişi nişanlarını yığıb saxlamaq. Yəni, bəzi insanların belə xüsusiyyətləri var. Onlar markaları, poçt markalarını yığırlar, bəziləri pul kolleksiyası yığırlar. Bu da o kolleksiyalardan biridir. Avtoritar, sifətdir. Bu da fransız sözüdür. Bütün vasitələrlə öz hakimiyyətini və ya təsirini möhkəmləndirməyə çalışan insanlara deyirlər. Siz yəqin ki, müxtəlif yerlərdən avtoritet sözünü eşitmişsiniz. Yəni, özünə insanları tabi edən insanlardır bunlar. Bax, bu da həmin avtoritar sözündən irəli gələn bir sözdür. Pasifist,
Pasifizmdən irəli gələn sözdür. Pasifizm nədir? Hər cür müharibəni o cümlədən ədalətli müharibələri də inkar edən bir cərəyandır və buna xidmət edən şəxs isə pasifist adlanır, latın mənşəli sözdür. Və növbəti slaydımıza keçək. Gəlin burada Einsteinə aid verdiyimiz silogizmi tamamlayaq. Birinci mühakiməmizdə deyilir ki, Qay Yuli Sezar Qal müharibəsi haqqında əsərini latın dilində yazmışdır. İkinci mühakimə. Albert Einstein Sezarın bu əsərini orijinaldan oxuya bilirdi. Deməli, nəticə nədir? Gəlin baxaq. Albert Einstein latın dilini bilirdi. Sizin mətni, kitabınızda belə bir tapşırıq var ki, mətnin motivasiya və giriş hissələrini müəyyənləşdirin. Mətn nə ilə başladı? Bir lətifə ilə başladı. Ümumiyyətlə, belə başlananda, uşaqlar, mətn epiqrafla başlayan mətnlərə oxşuyur. Amma bunun epiqrafdan bir balaca fərqi var. Epiqraf müəyyən dərəcədə hansı əsərə aiddirsə, hansı mətnə aiddirsə, onun ideyası ilə bağlı olur. Amma burada lətifənin oxuduğumuz mətn ideyası ilə bir bağlılığı yoxdur. Belə mətnlərə deyirlər ki, lətifəli mətnlər, giriş xarakterli mətnlər. Yəni, lətifə burada bir motivasiya rolunu oynayırdı. Albert Einstein haqqında fikir yürütməyimizə kömək edirdi ki, o yumorist və hazır cavab bir insan idi. Giriş isə ilk 3 nöqtədən sonra başlayan abzasdır ki, orada siz Albert Einstein doğum tarixi, milliyyəti və yaşadığı ölkə haqqında məlumat alırsınız. Və siz artıq qeyd etdiyimiz kimi mətni oxumusunuz. Mən sizə təqdim etdiyim bu mətnləri gəlin görək, oxuduğunuz mətnin hansı hissələrinə əlavə edə bilərik? Belə bir lətifə. Einsteinlə xahiş edirlər ki, iki kəlmə ilə nisbilik nəzəriyyəsini başa salsın. O deyir, bu çox sadədir. Baxın, başınızda cəmi iki tük varsa, deyirsiniz ki, bu çox azdır. Elə deyilmi? Qarşındakı adamın cavab verir ki, tamamilə doğrudur. Sonra deyir, amma siz yemək yiyərkən əgər boş qabınızdan iki dənə tük çıxsa, siz onda bunu çox dəhşətlə qarşılayarsınız və deyərsiniz ki, burada nə çox tük var. Bax, deyir, elə nisbilik nəzəriyyəsi də budur. Bəzi hadisələr bir hadisəyə görə çox, başqa bir hadisəyə görə isə az görünə bilər. Deməli, bunu biz mətnin hansı hissəsinə əlavə edə bilərik? Mətnin sonuncu hissəsində birinci abzasdan sonra. Niyə birinci abzasdan sonra? Çünki burada belə bir hissə var. Deyir, Einsteini yaxından tanıyan müasirləri onun çox xeyirxah, istiqanlı adam olduğunu yazırdılar. Bu dahi haqqında lətifələrin çox olması bəlkə də onun özünün dərin yumor hissinə malik olmasını göstərirdi. Burada da onun həm nəzəriyyəni izah etməsi, eyni zamanda lətifə kimi bunu deməsi onun yumor hissinə malik olmasından xəbər verirdi. Belə bir lətifə ilə gəlin tanış olaq. Einstein Charlie Chaplin çəkdiyi filmlərdən çox xoşu gəlirdi. Bir dəfə o Chaplinə bir telegram göndərir. Deyir ki, siz dahi haqq diyorsunuz. Çünki sizin yaratdığınız obrazları bütün dünya xalqları başa düşür. Einstein. Görün, Charlie Chaplin ona nə cavab verir? Siz bilirsiniz ki, Charlie Chaplin dünyada ən məşhur yumoristik, səssiz filmlərin həm aktyoru idi, həm rejissoru idi. Charlie Chaplin isə ona özünə məxsus bir cavab verir. Deyir ki, mən də sizə pərəstiş edirəm. Sizin nisbilik nəzəriyyənizi heç kim başa düşmür. Bununla belə siz də dahi adamsınız, Chaplin. Və bəs bunu mətnin hansı hissəsinə əlavə etmək olar? Bunu da mətnin deməli, sonuncu hissəsində ikinci abzasdan sonraya. İkinci abzasdan sonra burada onun deməli, belə bir hissəsi var ki, o insanlara həmişə özünə məxsus cavablar verməyi bilirdi. Demək, bu mətnlərə gəlin baxaq. Bəs bu mətnləri Einstein mətnin hansı hissələrinə əlavə edərik və fikrimizi əsaslandıraq ki, niyə oraya əlavə edə bilərik? Einstein orta məktəbdə pis oxuması burada qeyd olunur. Güya ki, Einstein orta məktəbdə pis oxuyurdu, hətta müəllimlər ondan narazı idilər. Amma siz oxudunuz və bildiniz ki, müəllimlər ondan niyə narazı idilər? Çünki o, mühafizəkar müəllimləri sevmirdi, o öz fikrini azad ifadə etmək istəyirdi. Bu isə o dövrün müəllimlərinə əlbəttə ki, xoş gəlmirdi. Buna görə də onlar arasında həmişə narazılıq yaranırdı. Orada qeyd olunur ki, güya ki, o zəif oxuyurmuş. Amma onun sizin kitabınızda gördüyünüz bu atistatın şəklində isə biz görürük ki, Almaniyada o vaxtı mövcud olan 6 ballıq qiymətləndirmə sistemində onun qiymətlərinin çoxu yüksəkdir. Ən aşağı qiymət isə fransız dilindəndir, amma maraqlı bir şeydir ki, o illər keçdikdən sonra fransız dilində müəyyən universitetlərdə mühazirələr oxuyurdu. Əgər o fransız dilini bilmirdisə, bəs bu mühazirələri necə oxuyurdu? Deməli, burada qeyd edildiyi kimi, yəqin ki, müəllimin ona olan şəxsi münasibətindən qiymət o dərəcədə aşağı olub. Lakin müəllif görünür bunu yazanda İsveçrənin
İsveçrənin qiymətləndirmə sistemi ilə Almaniyanın qiymətləndirmə sistemini dəyişik salıb. Çünki İsveçrədə olan qiymətləndirmə bal sistemi 9 ballıq şkala ilə ölçülürdü. 9 bala görə əlbəttə ki 6 bal aşağı idi. Buna görə belə bir səhv fikir yayılmışdı. Güya ki Einstein orta məktəbdə zəif oxuyan şagird imiş. Amma nəticə olaraq biz bilirik ki Einstein heç də orta məktəbdə pis oxumayıb. Növbəti mətn 22-ci ildə artıq dünya miqyasında tanınmış Einstein gənc bir alimin astronomiya sahəsindəki yeniliklərini tənqid edir. Gənc astronom ona məktub yazaraq öz nəzəriyyəsini ətraflı şəkildə izah edir. Bundan sonra Einstein mətbuata çıxış edərək gənc həmkarından üzr istəyir. Deməli, Einstein hansı xüsusiyyət irəli çıxır? Təvazökar olması fikri irəli çıxır ki, o çox təvazökar adam idi, üzr istəməkdən belə heç vaxtı çəkinmirdi. Növbəti, ABŞ-da yaşayan Einstein... Mətindən bilirsiniz ki, artıq o faşist Almaniyasına orada yaşamaq qeyri-mümkün olmuşdu. Buna görə də o köçmüşdü Amerikaya və ABŞ-da yaşayanda Einstein faşist Almaniyasından qaçmış, elm və incəsənət xadimlərinə yardım üçün xeyriyyə konserti vermişdi. Deməli, burada onun hansı xüsusiyyəti meydana çıxır? Onun xeyriyyəçi biri olduğu meydana çıxır və Almaniyada faşist partiyası hakimiyyətə gələndə böyük alim doğma ölkəsini tərk etməli olmuşdu. Səbəbini bildi ki, nə üçün o tərk etmişdi öz ölkəsini və yenə onun yumoristik biri olduğuna nümunə bir qadın rəfiqələrin yanında özünü çox ağıllı göstərmək üçün Einsteinə yaxınlaşıb soruşur. Bağışlayın, siz mənə zamanla əbədiyyət arasındakı fərqi başa sala bilərsiniz? Einstein ona cavab verir, bilirsiniz, bu fərqi başa salmaq üçün mənim zamanım çatsaydı belə, onu anlamaq üçün sizə əbədiyyət lazım idi. Yəni, siz mənim nisbilik nəzəriyyəmi başa düşmək üçün çox dayaz insansınız. Deməli, o hazır cavab bir adam idi və onu, o həm yüksək yumor hissinə malik idi, həm də çox hazır cavab bir insan idi. Və biz Einstein haqqında öyrəndiklərimizdən belə nəticə çıxarırıq ki, Einstein doğrudan da dahi insan olub, onun tək nisbilik nəzəriyyəsi riyaziyyatın əsas sütunlarından biridir. Heç də təsadüfə deyil ki, Einsteini məhz riyaziyyatın atası adlandırırlar. Və bugünkü təlim nəticələrimizin sonuncusu dil qaydalarından öyrəndiklərimizi təkmilləşdirmək və möhkəmləndirmək. Kitabınızda göy rəngdə işarələnmiş bağlayıcılar verilən cümlələr var. Gəlin o cümlələrə diqqət edək və burada görək hansı bağlayıcıdan sonra vergül işarəsi qoyulacaq. Əvvəlki dərslərimizdə siz bağlayıcılarda vergül qaydası ilə tanış olmuşsunuz və hansı bağlayıcıdan sonra, hansı bağlayıcıdan əvvəl vergül qoyulduğunu, hansı bağlayıcıdan nə əvvəl nə sonra vergül qoyulmadığını, hansı bağlayıcının iştirak etdiyi cümlədən əvvəl vergül qoyulduğunu siz əvvəlki dərslərinizdə öyrənmisiniz. Gəlin o biliklərimizə əsaslanaraq buradakı suala cavab verməyə çalışaq. Birinci cümlə ilə bağlayıcı ilə başlayır. Ona görə də Almaniyada faşist partiyası hakimiyyətə gələndə böyük alim doğma ölkəsini tərk etməli oldu. Bu cümlə özü ona görə də bağlayıcıda başladığına görə burada heç bir durğu işarəsindən istifadə olunmayacaq. Əgər bu mürəkkəb cümlənin tərkibində olsaydı, onda bu bağlayıcıdan əvvəl vergül qoyulardı. İkinci cümləyə baxaq. Onun şəxsi həkimi yazırdı ki, bilirsiniz ki, ki bağlayıcısı iki cümləni bir-birinə bağlayır və həmişə özündən sonra vergül tələb edir. İkinci cümlə. Rəssamlara şəkilin çəkməyə razılıq vermirdi. Çünki onların qarşısında saatlarla oturmağı vaxt itkisi hesab edirdi. Çünki bağlayıcısı isə özündən əvvəl vergül tələb edən bağlayıcılardandır. Və sonuncu cümləmizdə və bağlayıcısı var və biz artıq bilirik ki, və bağlayıcında heç vaxt vergül qoyulmur. Növbəti tapşırığımıza diqqət edək. Durğu işarələrini yeri-yerində işlətməklə nöqtələrin yerinə uyğun gələn bağlayıcılar artırıb yazın. Bu çalışma sizin dərslik kitabınızdandır. Dərslik kitabında da siz mənimlə bərabər bu tapşırığı yerinə yetirə bilərsiniz. Güc hər şeyi qalib gələr. Bu qələbə uzun sürməz. Baxın, burada fikirlər bir-birini təksib edir. Yəni, birinci cümlədə fiil təsdiqdə, ikinci cümlədə isə inkardadır. Deməli, burada qarşılaşdırmadan istifadə olunacaq. Qarşılaşmadan bağlayıcısı isə amma bağlayıcısıdır ki, bu birinci cümləyə gəlib oturacaq. Güc hər şeyə qalib gələr. Amma bu qələbə uzun sürməz. İkinci cümləmiz. Elə məğlubiyyət var, şərəf və şöhrətinə görə qələbədən geri qalmır. İkinci isə birinci səni aydınlaşdırdı. Deməli, belə olacaq. Elə məğlubiyyət var ki, şərəf və şöhrətinə görə qələbədən geri qalmır. Deməli, ki bağlayıcısı ikinci cümləmizə uyğundur. Üçüncü, cavanlıq gözəllikdir. Ona rəng qatmağa ehtiyac yoxdur. İkinci isə birinci sənin səbəbini aydınlaşdırdı. Niyə ona rəh qatmağa ehtiyac yoxdur? Cavanlıq gözəllik olduğuna görə, deməli ona görə də. Üçüncü cümləmiz və sonuncu, insana ən böyük mükafatı, cəzanı, öz vicdanı verir. Nə oldu? Sadalama var. İnsana ən böyük mükafatı da, cəzanı da,
öz vicdanı verir. Da bağlayıcı da dördüncü cümləyə uyğun gələcək və təbii ki, burada da virgül işarəsindən istifadə olunacaq. Birinci cümlədə də ammadan əvvəl virgül qoyulacaq, ikinci cümlədə kidən sonra virgül qoyulacaq, üçüncü cümlədə ona görədən əvvəl virgül qoyulacaq. Və bu sizin kitabınızda verilən bağlayıcılarda durğu işarələrinin işlənməsi ilə bağlı olan tapşırığınız idi. Biz növbəti dərsimizi bu bölmənin təkrarına həsr edəcəyik. Ümumiləşdirici təkrar dərsimiz olacaq. Sizə tövsiyəm odur ki, növbəti dərsimiz üçün bağlayıcı mövzusunu təkrar edəsiniz ki, tapşırıqları yerinə yetirəndə çətinlik çəkməyəsiniz. Sağ olun dostlar. Ümid edirəm ki, növbəti dərslərdə yenidən görüşəcəyik. Salam, dəyərli 7-ci sinif şagirdləri. Bugünkü dərsimizin adı iki ifadənin kvadratları fərqi olacaq. Yəni, müxtəsər vurma düsturlarının ikinci hissəsini öyrənəcəyik. Əvvəlcə, keçən dərs öyrəndiklərimizi qısa şəkildə xatırlayaq. Keçən dərs iki ifadə cəminin və fərqinin kvadratını öyrəndik və qeyd etdik ki, iki ifadə cəminin kvadratı birinci ifadənin kvadratı üstəgəl birinci və ikinci ifadə hasilinin iki misli, yəni 2AB üstəgəl ikinci ifadənin kvadratı. İki ifadənin fərqini ifadə edəndə birinci ifadənin kvadratı çıx birinci ilə ikinci hasilinin iki misli, yəni 2AB üstəgəl ikinci ifadənin kvadratı və təbii ki, hər iki düstur üçün sadə nümunə göstərmək olar. Tutaq ki, x üstəgəl 3-ün kvadratı 2 ifadə cəminin kvadratına görə birinci ifadənin kvadratı x kvadrat üstəgəl birinci ilə ikinci hasilinin iki misli 3x vur 2 6x və üstəgəl ikinci ifadənin kvadratı. Fərqə aid nümunə yazaq, y-4-ün kvadratı. Yenə də iki ifadənin fərqinin kvadratına əsasən birinci ifadənin kvadratı, y kvadrat, minus birinci ilə ikinci hasilinin iki misli, 8y, üstəgəl ikinci ifadənin kvadratı, 16. Bugünkü dərsimizdə isə biz yeni bir düstur, İki ifadənin kvadratlar fərqini öyrənəcəyik. Əvvəlcə, x minus 3 və x plus 3 şəklində iki ifadənin hasilini hesablayaq. Yəni, iki ifadə fərqi ilə iki ifadə cəminin çoxədlinin çoxədliyə vurulmasından istifadə edərək nəticəni hesablayaq. Əvvəlcə, x-i x-ə vurduqda x kvadrat, x-i 3-ə vurduqda 3x, mənfi 3-ü x-ə vurduqda minus 3x və nəhayət mənfi 3-ü 3-ə vurduqda minus 9. Və təbii ki, oxşar bir hədliləri islah etsək, nəticə x kvadrat minus 9 alınır. Başqa bir nümunəyə diqqət yetirək. X minus 5, x plus 5. Yenə də iki ifadə fərqinin və iki ifadə cəminin hasilidir. Yenə çoxədlinin çoxədli hasilini hesablasaq. X kvadrat, x-i 5-ə vurduqda 5x, mənfi 5-i x-ə vurduqda minus 5x və nəhayət mənfi 5-i 5-ə vurduqda minus 25 alırıq. Yenə də oxşar bir hədliləri islah etsək, x kvadrat minus 25 aldıq. Aldığımız bu nəticələrə diqqət yetirək. Əvvəlcə, x kvadrat minus 9-u 3-ün kvadratı şəklində, digər ifadədə isə x kvadrat 25-i minus 5-in kvadratı şəklində yazaq və əvvələ qayıdaq. Baxın, x minus 3, x üstə gəl 3, nəticə olaraq x kvadrat çıx,
3'ün kvadratına, yani birinci ifadenin kvadratı çıx ikinci ifadenin kvadratı. Bu nümunədə x minus 5 və x plus 5 ifadələrinin hasilində nəticəyə baxaq. X kvadrat birinci ifadənin kvadratı, 5'in kvadratı da təbii ki ikinci ifadənin kvadratı oldu. Onda yazdığımız bu nümunələrdən və əsas olaraq aldığımız bu nəticələrdən istifadə edərək iki ifadənin kvadratlar fərqini düstur şəklində yaza bilərik. X minus 3 və x plus 3 ifadələrinin nəticəsini x kvadrat çıx 3-ün kvadratı kimi, x minus 5 və x plus 5 ifadələrinin nəticəsini x kvadrat çıx 5-in kvadratı kimi yazdıq və gördüyünüz kimi birincinin kvadratı çıx ikincinin kvadratı. Digər nümunədə birincinin kvadratı çıx ikincinin kvadratı. Və bu nəticələrə əsaslanaraq A minus B, eləcə də A plus B çox hədlilərinin hasilini, yəni iki ifadənin fərqi, iki ifadənin cəmi bərabərdir birincinin kvadratı çıx ikincinin kvadratı. Beləliklə aldığımız bu son düstur iki ifadənin kvadratları fərqini ifadə edir. Təbii ki, bu bir eynilikdir. Sol və sağ tərəflər A və B dəyişənlərinin bütün qiymətlərində doğrudur. Ona görə düstur olaraq A kvadrat çıx B kvadrat bərabərdir A çıx B, bir də A plus B. Yəni, iki ifadənin kvadratlar fərqi həmin ifadələrin fərqi ilə cəminin hasilinə bərabərdir. Dəyərli şagirdlər, verilən nümunələri iki ifadənin kvadratlar fərqi düsturuna əsasən vurğulara ayırsaq, x kvadrat çıx 16, əlbəttə ki, 4-ün kvadratı olduğundan iki ifadənin kvadratlar fərqi x minus 4 və x plus 4 şəklində yazacağıq. 16 çıx x kvadratı, 4-ün kvadratı çıx x-in kvadratı şəklində yazsaq, 4 çıx x, 4 üstəgəl x. Qeyd edək ki, bu hissədə cəmi x üstəgəl 4 şəklində də yazmaq olar. Heç bir nəticə dəyişmir, amma birinci və ikinci ifadələrə diqqət etsək, x kvadrat çıx 16-da, x kvadrat çıx 4-ün kvadratında azalan x çıxılan 4 olduğu üçün fərqi azalanla çıxılanın fərqi kimi. Digər nümunədə 4 kvadrat çıx x kvadrat olduğundan azalan 4-ün kvadratı çıxılan x kvadrat olduğu üçün birinci ifadəni, yəni fərqi azalan və çıxılanın fərqi kimi yazmaq lazımdır. Digər nümunəyə diqqət yetirək, x kvadrat minus 5-in kvadratı, bu isə x minus 5 və x plus 5 şəklində və nəhayət sonuncu nümunədə 6-nın kvadratı minus m kvadrat, bu isə 6 minus m və 6 plus m çox hədlilərinin hasili şəklində yazdıq. Beləliklə, kvadratlar fərqi düsturundan istifadə edərək verilən nümunələri vurğulara ayırdıq. Dəyərli şagirdlər, kvadratlar fərqi düsturundan istifadə edərək verilən digər nümunələrə də baxaq, yəni verilən çox hədləri vurğulara ayıraq. Əvvəlcə, x üstü 4-ü x kvadratın kvadratı şəklində, y üstü 4-ü y kvadratın kvadratı şəklində yazsaq və kvadratlar fərqi düsturunu tətbiq etsək, x kvadrat minus y kvadrat və x kvadrat üstəgəl y kvadrat şəklində yazmaq olar. Digər ifadədə m üstü 6-nı m üstü 3-ün kvadratı minus n üstü 6-nı n üstü 3-ün
kvadratı şəklində yazsaq. Bu isə yenə də kvadratlar fərqi düsturuna görə m kub minus n kub m kub üstəgəl n kub şəklində yazmaq olar. Qeyd etmək lazımdır ki, birinci ifadənin vuruqlara ayrılışında birinci yerdə duran iki ifadənin kvadratlar fərqi olduğu üçün bu ifadəni də x çıx y və x üstəgəl y şəklində yenə də vuruqlara ayırmaq olar. Və sonuncu nümunəyə diqqət yetirək. X üstü 10, x üstü 5-in kvadratı və y üstü 8 ilə y üstü 4 üstü 2 şəklində yazsaq, yenə də x üstü 5 çıx y üstü 4 və x üstü 5 üstə gəl y üstü 4 şəklində yazıb verilən hər 3 nümunəni vuruqlara ayırmış olduq. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək, ifadəni sadələşdirmək lazımdır. Əlbəttə ki, nümunəyə diqqət yetirsək, A üstə gəl B, A çıx B şəklində baxsaq, iki ifadənin kvadratlar fərqinin vuruqlara ayrılışıdır. Yəni, bu ifadəni sadələşdirsək, təbii ki, A kvadrat çıx B kvadrat düsturuna görə ifadədə A 2-də 1 x-i, B 3-də 2 y-i ifadə etdiyi üçün bu ifadəni sadələşdirib nəticə etibarilə 2-də 1 x-in kvadratı, yəni A kvadrat, minus 3-də 2 y-in kvadratı, yəni B kvadrat şəklində yazmaq olar. Bu isə hasilin qüvvətindən 4-də 1 x kvadrat minus 9-da 4 y kvadrat şəklində yazmaq olar. Təbii ki, bu bir eynilikdir. Sol tərəfi sağ tərəf kimi, sağ tərəfi də sol tərəf kimi yazsaq, dəyişənlərin bütün mümkün qiymətlərində eyni ifadə alırıq. Yəni, verilmiş bu ifadəni nəticə etibarilə İki ifadənin kvadratlar fərqinin düsturuna əsasən bu şəkildə yazmaq olar. Verilən nümunəyə diqqət yetirək, ifadənin qiymətini hesablamaq lazımdır. Gördüyümüz kimi, kəsrin surətində həm də məxrəcində iki ifadənin kvadratlar fərqi verilib. A kvadrat çıx B kvadrat düsturundan istifadə etsək, A çıx B, A üstə gəl B, yəni 26 çıx 12... Eləcə də 26 üstə gəl 12 şəklində yazmaq olar. Məxrəcdə də 54 minus 16, eləcə də 54 üstə gəl 16 şəklində yazmaq lazımdır. Surətdəki hər bir ifadəni hesablasaq, 26 çıx 12, 14, 26 üstə gəl 12, 38, 54 çıx 16, 38 və 54 üstə gəl 16, 70 alırıq. Surət və məxrəcdə ixtisarlar aparsaq, 38-lər ixtisar olunur. Eləcə də surət və məxrəci 14-ə bölsək, surətdə 1, məxrəcdə 5 və bu ifadənin qiyməti nəticə etibarilə bərabər olur. Gördüyünüz kimi, iki ifadənin kvadratlar fərqindən istifadə edərək, verilmiş bu ifadəni əlverişli üsulla hesabladıq. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək, olduqca maraqlı bir tapşırıqdır. Təbii ki, 500-ün kvadratı çıx 496 vur 504 ifadəsinin qiymətini hesablamalardan istifadə edərək, yəni 500-ün kvadratını tapıb, 496 və 504 ədədlərinin hasilini tapıb, fərqi hesablamaqla tapmaq olur. Amma bu, olduqca vaxt itkisi deməkdir. Biz kvadratlar fərqi düsturunu tətbiq edərək verilən nümunəni sadə şəkildə həll edə bilərik. Əvvəlcə, 500-ün kvadratını olduğu kimi yazaq. 496-nı 500 minus 4, 504-ü isə 500 üstə gəl 4 şəklində yaza bilərik. Bir də təkrar edirəm. 496, əlbəttə ki, 500 ədədi ilə 4-ün fərqidir.
504 ədədiysə 500 ilə 4-ün cəmidir. Aldığımız bu ifadəyə diqqət yetirək. A minus B, A plus B. Bu ifadə kvadratlar fərqi düsturuna əsasən A kvadrat minus B kvadratı ifadə edir. Onda 500-ün kvadratı minus aldığımız bu ifadəni 500-ün kvadratı minus 4-ün kvadratı şəklində yazsaq və ifadəni sadələşdirsək 500-ün kvadratı minus 500-ün kvadratı mötərizə qarşısındakı mənfi 4-ün kvadratındakı mənfini əksinə dəyişib müsbət edəcək. Üstəgəl 16, 500-ün kvadratı və mənfi 500 kvadrat islah olunduqdan sonra aldığımız 16 verilmiş bu ifadənin nəticəsi olacaq. Gördüyünüz kimi iki ifadənin kvadratlar fərqi düsturundan istifadə etməklə böyük hesablama tələb edən bir tapşırığın cavabını əlverişli üsulla hesabladıq. Dəyərli şagirdlər, kvadratlar fərqi düsturundan istifadə etməklə verilən ifadəni sadələşdirək. Əvvəlcə, m-n və m-n ifadələrinin hasilini hesablasaq, iki ifadənin kvadratlar fərqi düsturuna görə m kvadrat çıx n kvadrat alırıq, digər ifadələri olduğu kimi yazaq. M kvadrat minus n kvadrat və m kvadrat plus n kvadrat yenə də kvadratlar fərqi düsturuna əsasən m üstü 4 çıx n üstü 4 ifadəsinə bərabərdir. Və nəhayət aldığımız sonuncu ifadə isə yenə də kvadratlar fərqi düsturuna əsasən m üstü 8 çıx n üstü 8 ifadəsinə bərabər olacaq. Qeyd edək ki, m-n və m-n-dən aldığımız m kvadrat çıx n kvadrat, m-in kvadratı çıx m-in kvadratı, bu iki ifadədən nəticə olaraq aldığımız m-4 çıx n-4, m kvadratın kvadratı, n kvadratın kvadratı və ən nəhayət aldığımız m üstü 8 çıx n üstü 8 isə m üstü 4-ün kvadratı və n üstü 4-ün kvadratına bərabər olacaq. Dəyərli şagirdlər, verilən digər nümunəni sadələşdirmək lazımdır. Yəni, yenə də təbii ki, kvadratlar fərqi düsturundan istifadə edəcəyik. Əlbəttə ki, vurğuların yeri dəyişdikdə hasil dəyişmir, nəticə dəyişmir. Ona görə əvvəlcə kvadratlar fərqi düsturu alınsın deyə 2x-y ilə 2x-y-i bir yerdə yazsaq, yəni 2x-y, 2x plus y, 4x kvadrat plus y kvadrat minus 16x üstü 4 yazaq. Gördüyümüz bu hissədə əlbəttə ki, iki ifadənin kvadratlar fərqi düsturuna əsasən 4x kvadrat minus y kvadrat alırıq. Yəni, birinci ifadənin kvadratı çıx ikinci ifadənin kvadratı və ikinci hissəni olduğu kimi yazsaq. Və aldığımız bu ifadə yenə də kvadratlar fərqi düsturuna əsasən birinci ifadənin kvadratı 16x üstü 4 çıx y üstü 4 çıx 16x üstü 4 və burada oxşar bir hədliləri islah etsək, nəticə etibarı ilə mənfi y üstü 4 ifadəsini almış oluruq. Dəyərli şagirdlər, beləliklə biz sizinlə bugün müxtəsər vurma düsturlarından ən əhəmiyyətlisi sayılan iki ifadənin kvadratlar fərqi düsturunu öyrəndik. Təbii ki, dərsliyinizdə olan nümunələri sərbəst şəkildə həll etməklə bu düsturun tətbiqini daha da yaxşı öyrənəcəksiniz. Sağ olun, uğurlar! Salam, dəyərli yeddincilər, hər birinizi xoş gördük. Bugün sizinlə atmosfer təzyiqi, atmosfer təzyiqinin ölçülməsi mövzusunu öyrənəcəyik. Əziz balalar,
Dərsimizə başlamamışdan əvvəl gəlin sizinlə həmişə sizi maraqlandıran bir araşdırmanı aparaq və sonra bu araşdırmaya cavab verək. Bax, bu gördüyünüz damcıladıcıdır. Müxtəlif formalı damcıladıcılar var. Onların hər birindən istifadə edə bilərsiniz. Bu damcıladıcını götürüb maye içərisinə daxil edib, nə qədər saxlasam da onun içərisinə mayenin dolmadığının şahidi olacağım. Lakin bu damcıladıcının bu hissəsindən bərk sıxıb, sonra maye içərisinə daxil edib əlimi çəkdikdə fikir verirsinizsə, artıq damcıladıcının içərisinə su doldu. Su, yağ, dərman, hər birisi bu damcıladıcının içinə bu cürə daxil ola bilər. Daha bir təcrübəmiz. Gördüyünüz bu boş stakanı mən tərsinə çevirərək bu qabın içərisindəki suyun dibinə doğru aparacağım. Gəlin, müşahidə edək. Və bunun içərisinə suyun dolmadığının şahidiyik. Lakin, daxil edib bir qədər əysəm, hava qabarcığının çıxdığını gördünüz və içərisinə su doldu. Bax, hər iki bu söylədiyimiz prosesdə nələr baş verdi. Daha bir təcrübəni də sizinlə apara bilərik. Gördüyünüz sınaq şüşəsinin içərisinə rəngli maye tökmüşəm və onu gördüyünüz kimi ağzını kağızla bağlayıram. Sonra tərsinə çevirdim və saxladım. Tökülmədi. Bax, bütün bunların səbəbi nədir? Bax, bugünkü dərsimizdə bunların səbəbini axtarıb tapanda artıq biz bugün öyrənəcəyimiz mövzunu da öyrənmiş olacağıq. Əziz balalar, biz yaşadığımız ətraf mühitdə bilirsiniz ki, tam da boşluqda deyilik, sizə boş göründüyünə baxmayın. Bizim ətrafımızda atmosfer mövcuddur. Və bu atmosferin varlığını sizin gördüyünüz bu təcrübələrlə biz göstərdik. Necə ki, damcıladıcını sıxdıqda mən onun içərisindəki havanı çıxartdım. Yəni, damcıladıcının içində hava var idi. Yəni, boş gördüyümüz damcıladıcı heç də boş deyilmiş. Və onu mayeyə yaxınlaşdırdıqda və əlimi çəkdikdə həmin boşluğa buradakı maye dolmağa macal tapdı. Eyni zamanda həmin bu stakanı, siz bunun içərisini boş görürsünüz. Əslində isə bunun içərisində hava var və onu daxil etdikdə mayenin içərisinə hava mayenin daxil olmasına maneçilik törədir. Lakin onu tərpətdikdə hava qabarcıqları çıxır və çox asanlıqla maye stakanın içərisinə dolur. Və eyni zamanda həmin bu sınaq şüşəsi ilə apardığım təcrübədə isə mən bunu tərsinə çevirəndə elə ki tərsinə çevirmişəm, bunun içərisində olan maye sütununun hündürlüyünün yaratdığı təzyiq xarici atmosfer təzyiqindən azdı deyə ona görə kağız onun altından qopmur. Deməli, bizim ətrafımızda olan atmosferin müəyyən bir təzyiqi var, müəyyən bir qiymətlə bizə və ətrafdakı bütün cisimlərə təsir göstərir. Bax, bu atmosfer təzyiqini ölçən isə ilk dəfə Torricelli olmuşdur. Torricelli necə bir təcrübə aparmışdı? Torricelli'nin aparacağı təcrübənin və xarici atmosfer təzyiqinin varlığını sizinlə bir təcrübədə göstərək, sonra yenə dərsimizi davam edək. Bunun üçün bizə qaynar su, stakan, boş plastik butulka və yenə içərisində rəngli maye olan şəffaf qab lazımdır. Əziz balalar, götürdüyünüz bu boş butulkanı yenə də düşünürük ki, butulka boşdur. Gəlin, əvvəlcə bu rəngli mayenin içərisinə qoyaq. Nə qədər gözləsək də,
Ora mayenin dolmadığının şahidi olacağıq. İndi götürüb həmin butulkanı, mən içərisində qaynar su olan stakana salıram. Və bir qədər gözləyirik ki, o qızsın. Bir qədər qaynar suyun içərisində gözlədikdən sonra butulkanı götürürük və tərsinə çevirərək həmin suyun içərisinə daxil edirik və gözləməyə başlayırıq. Siz fikir versəz, görürsünüz ki, içərisində duman var. Yəni, butulkanın əvvəlki kimi şəffaf olmadığını görürsünüz. Və diqqətlə baxın, görək burada hansı proses baş verəcək. Əziz balalar, diqqətlə baxsaz, artıq görürsünüz ki, butulkanın içərisinə xeyli rəngli maye dolub. Bu rəngli mayenin dolmasına səbəb bayaq söylədiyimiz kimi butulkanın içərisindəki havanın soyması nəticəsində xarici atmosfer təzyiqinin hesabına maye butulkanın içərisinə daxil olmağa macal tapır. İndi sizinlə öyrənəcəyimiz atmosfer təzyiqini ölçülməsi hadisəsindəki ilk dəfə Torricelli təcrübə aparmışdı. Torricelli də bu tipli bir təcrübə aparıb. Gəlin, birlikdə onu izləyək. Siz burada Torricelli təcrübəsini izləyirsiniz. Torricelli necə bir təcrübə aparıb? Uzunluğu 1 metr olan bir tərəfi lehimlənmiş şüşə boru götürüb. Şüşə borunun içərisinə tamamilə ağzına kimi civə doldurub. Sonra əli ilə borunu tutaraq, tərsinə çevirib və içərisində civə olan digər bir qaba daxil edib. Və bir qədər gözlədikdən sonra nə müşahidə edib? Uzunluğu 1 metr olan borunun içərisindəki civənin bir xeylisi həmin qaba tökülərək sonra dayanıb. Ölçüdükdə görübdür ki, yerdə qalan civə sütununun hündürlüyü 760 millimetrə bərabər olub. Apardığı bu təcrübəni sakit bir yerə qoyaraq müşahidə edib və gün ərzində gah 760 millimetrdən yuxarı, gah da aşağı olduğunu müşahidə edib. Bəs onun bu təcrübəsinin izahını necə verib? Necə ki, biz bayaq sizinlə təcrübə apardıq və həmin təcrübədə gördük ki, qızdırılmış butulkanın içərisində hava sıxlaşdı, tərsinə çevirib mayenin içərisinə daxil etdikdə xarici atmosfer təzyiqi ona müəyyən bir təzyiqlə üzərindən bastığından bu civə, orada isə rəngli maye, borunun içərisinə dolacaq. Torricelli öz təcrübəsində civənin gün ərzində müxtəlif hündürlükləri göstərməsinin səbəbini belə izah etdi ki, gün ərzində atmosfer təzyiqi gah artır, gah azalır. Elə ki, atmosfer təzyiqi artdı, mayenin üzərinə olan təzyiq artacaq və civə butulkaya dolacaq. Elə ki, atmosfer təzyiqi azaldı, onda civə yavaş-yavaş yenidən qaba töküləcək. Və gün ərzindəki müşahidəsindən belə bir nəticəyə gəldi ki, bu civə sütununun hündürlüyü 760-dan azacıq yuxarı və azacıq aşağı olur. Apardığı bu təcrübəni dəniz səviyyəsində 0 dərəcə Selsi temperaturda qəbul etdi və belə bir nəticəyə gəldi ki, normal atmosfer təzyiqi 760 millimetr civə sütunu tərtibindədir. Və bu düsturdan istifadə edərək, həmin 760 millimetr borunun içərisindəki civə sütununun yaratdığı təzyiqin 101.300 paskal olduğu söylənilib. Və bu qiymət normal atmosfer təzyiqinin qiyməti olaraq qəbul olunub. Əziz balalar, amma bir məsələni yadda saxlayın ki, bəzən atmosfer təzyiqinin qiyməti 760 millimetr civə sütunu ilə ifadə olunmaqla bərabər, eyni zamanda həm paskalla aldığımız qiyməti yuvarlaqlaşdırsaq 10 üstü 5 paskal və yaxud 1000 hektopaskal 100 kilopaskal qiymətini alar. Torricelli təcrübəsini sizinlə birlikdə izlədikdə gördünüz ki,
1 metr uzunlukta borunun vasitəsilə, yəni içərisində civə olan 1 metr uzunlukta boru vasitəsilə atmosfer təzyiqini təyin etmək mümkündür. Torricelli həmin o 1 metr uzunlukta borunun xarici səthinə bir şkala bərkitdi və bu şkalanın göstərişinə əsasən normal atmosfer təzyiqini və gün ərzində olan atmosfer təzyiqini ölçmək mümkün oldu. Həmin cihaza civəli barometr deyiləcək. Amma görürsünüz ki, o praktik cəhətdən o qədər də əhəmiyyətli deyil. Həm uzunluğu 1 metr boru, həm onun içərisində civənin olması, bax bunlar praktik əhəmiyyəti olmadığından daha başqa bir cihaz da var ki, bu cihazın adı barometr aneroiddir. Bunun vasitəsilə normal atmosfer təzyiqini və gün ərzində atmosfer təzyiqində olan dəyişikliyi ölçmək mümkündür. Diqqətlə baxsaz, bunun aşağı şkalasında millimetr civəsi tonu ilə, yuxarı şkalasında isə paskallarla təzyiq təsvir olunub. Bəs bunun daxili quruluşu necədir? Bunun sökülmüş formasını da sizin üçün gətirmişəm və içərisində fikir verirsinizsə, dalğalı qab var, diqqətlə baxsaz. Həmin o dalğalı qabın içərisinin havası sorulub və ox vasitəsilə əqrəbə bağlanıb. Elə ki, atmosferin təzyiqi çox oldu, bu üzəri dalğalı olan metal, nazik metal qutunun üzərinə təzyiq göstərilir, yay hərəkətə gələrək əqrəbi hərəkət etdirir. Elə ki, atmosferin təzyiqi azaldı, qutu əvvəlki vəziyyətinə qayıdaraq, yenə də əqrəb və şqalanın köməkli ilə atmosfer təzyiqinin qiymətini göstərir. Əgər diqqətlə baxsaq, görərik ki, yerin səthindən fəzaya qədər atmosferin dəqiq sıxlığı yoxdur. Yəni, sıxlığı müxtəlif təbəqələrdə müxtəlif qiymətlər alır. Həm də onun tam da dəqiq hündürlüyü olmadığından, yəni təqribən, fikir verirsiniz, 10.000 kilometrə qədər hündürlüyündə olan bir sütundur ki, bunun dəqiq hündürlüyünü ölçmək mümkün deyil, dəqiq sıxlığını ölçmək mümkün deyil. Buna görə də Torricelli düşündü ki, atmosfer təzyiqini ölçmək üçün belə bir təcrübədən istifadə etmək olar. Bundan sonra ikinci bir sual meydana çıxır. Bəs onda nəyə görə Torricelli civədən istifadə etdi? Məyər o, sudan istifadə etmiş olsaydı, bu təcrübədən nəticə ala bilməyəcəkdimi? Bunun cavabı isə siz özünüz gördünüz ki, biz sınaq şüşəsinə rəngli mayeni yığdıq və üzərinə kağız bağlayıb tərsinə çevirdik və maye oradan tökülmədi. O sınaq şüşəsini bir qədər də hündür edə bilərdik. Yenə də mayenin tökülmədiyinin şahidi olacaqdıq. Və indi bu suala cavabı sizin öz öhdənizə atıram ki, Torricelli əgər civənin yerinə su götürmüş olsaydı, həmin o sütunun hündürlüyü nə qədər ola bilərdi? Bunu siz artıq özünüz hesablayın. Əziz balalar, bir məsələyə də diqqətinizi çəkmək istəyirəm ki, bizim bayaq söylədiyimiz atmosfer təzyiqinin qiymətləri, o qiymətlər ki, norma qəbul olunub, bunu dəniz səviyyəsində 0 dərəcə Selsi temperatura uyğun olan bir qiymət olduğunu diqqətinizdə saxlayın. Bir məsələ də var ki, dərinliyə getdikcə atmosfer təzyiqinin qiyməti artır. Hündürlüyə qalxdıqca isə atmosfer təzyiqinin qiyməti azalır. Gəlin, bunu sizinlə birlikdə hesablayaq. Əziz balalar, hesablamalar apararaq təyin ediblər ki, hər 12 metrdən bir atmosfer təzyiqi 1 mm civə sütunu dəyişir. Əgər yuxarıya qalxırıqsa, atmosfer təzyiqi 1 mm civə sütunu azalacaq, aşağıya, dərinliyə düşülürsə, atmosfer təzyiqi 1 mm civə sütunu artacaq. Yəni 12 metrdə 1 mm civə sütunu.
Bayaqki hesablamaya əsasən siz 1 mm civə sütunundan neçə paskal olduğunu tapa bilərdiniz. Yəni, Rho, J, H düsturundan P'nin qiymətini taparaq 1 mm civə sütununun təqribən 130 paskala bərabər olduğunu hesablaya biləcəksiniz. İndi bir məsələyə də diqqətlə baxın. Hər 12 metrdə 1 mm civə sütunu dəyişirsə, onda təqribən hər 10 metrdə 100 paskal dəyişdiyini nəzərə ala bilərik. Və bununla da hündürlüyə uyğun olaraq atmosfer təzyiqinin necə dəyişdiyini və yaxud da hər hansı bir hündürlükdə atmosfer təzyiqinin qiymətinə görə həmin hündürlüyün nə qədər olduğunu asanlıqla tapmaq olar. Belə bir araşdırma edək. Araşdırma atmosfer təzyiqinin hündürlükdən asılılığı. Diqqətlə baxın. Birinci hündürlükdə atmosfer təzyiqinin qiyməti millimetr civə sütunu ilə verilibdir. 715 millimetr civə sütunudur. Əgər o 715 mm civə sütunudursa, onda tapın görək, normal atmosfer təzyiqini 760 mm civə sütunu qəbul etmişiksə, onda bu hündürlük nəyə bərabərdir? Və digər hündürlükləri də artıq ona uyğun olaraq siz özünüz tapın. Baxın, 760 mm civə sütununa uyğun gələn hündürlük isə budur. Axırıncı hündürlük isə 775 mm civə sütununa uyğun gəlir. İndi söyləyin görək, bunun hansı dəniz səviyyəsidir, hansı dərinlik, hansı isə yüksəklikdir. Aydın məsələdir ki, o yerdəki normal atmosfer təzyiqindən böyük qiymətdir. Deməli, bu yer səthindən müəyyən qədər dərinlikdir. Məsələn, siz metrolara daxil olanda bu artıq dəniz səviyyəsindən aşağı sayılır. Və yaxud Şuşa dəniz səviyyəsindən təqribən 1500 metr yüksəklikdədir. Əgər o dəniz səviyyəsindən 1500 metr yüksəklikdədirsə, orada atmosfer təzyiqinin qiymətinin nə qədər olduğunu özünüz tapın. Beləliklə, öyrəndiklərinizi tətbiq etmək üçün Qəbələ rayonundakı 7 gözəl şəlaləsinin düşdüyü yüksəklikdə barometr 748 mm civə sütunu, dibində isə 758 mm civə sütununu göstərir. Beləliklə, şəlalənin hündürlüyünün nə qədər olduğunu tapın. Bunun üçün siz bilirsiniz ki, həmin atmosfer təzyiqlərinin fərqini taparaq hər millimetr civə sütunu 12 metrə bərabər olduğunu bilərək şəlalənin hündürlüyünü asanlıqla tapacaqsınız. Əziz balalar, sonda isə belə bir layihəni yerinə yetirməyiniz arzu olunandır. Asudə vaxtınızda avtomat su qabını hazırlayın və onun iş prinsipinə aid kiçik bir esse yazın. Su qabını necə hazırlayacaqsınız? Götürəcəksiniz boş butulka, 2 ədəd taxta və mismar, taxtanı bir-birinə şəkildə gördüyünüz kimi mismarlayacaqsınız, sonra bir ləyən götürüb içərisinə su tökəcəksiniz, içərisin su ilə dolu butulkanı tərsinə çevirərək, bir qədər onun ağzının həmin o suya batmasını nəzərdə saxlayıb, belə lentlər vasitəsilə bağlayacaqsınız. Bu cürə hazırladığınız avtomat su qabı yəqin ki, başa düşdünüz ki, quşların su içməsi üçün lazım ola bilər. Və bunun iş prinsipini siz özünüz araşdıraraq bu layihəni tamamlayın. Beləliklə, biz bugün nə öyrəndik? Biz bugün atmosferin varlığı haqqında və bu atmosferin təzyiq yaratdığını, normal atmosferin təzyiqinin qiymətinin nə qədər olduğunu, eyni zamanda atmosfer təzyiqini ölçmək üçün cihaz olan aneroidi və civəli barometri öyrəndik. Beləliklə, əziz balalar, sağ olun
Növbəti dərslərimizdə yenidən görüşənə dək. Salam əziz yedincilər, xoş gördük sizi. Bugün bizim sizinlə növbəti dərsimiz 13-14-cü əsrlərdə mədəniyyətin inkişafı mövzusu olacaq. İlk növbədə onu bildirməliyəm ki, əgər sizin yadınızdadsa, biz intibah mədəniyyətini keçən zaman ölkədə baş verən mədəni tərəqqidən danışdıq. Bu dövrdə Şirvan Memarlıq Məktəbindən, Naxçıvan Memarlıq Məktəbindən danışdıq və qeyd etdik ki, 9-cu əsrdə Azərbaycanda feodal dağınıqlığı yaşanandan sonra yaranan müstəqil dövlətlər onların apardığı mərkəzləşdirmə siyasəti ölkənin mədəniyyətinə də müsbət təsir göstərmişdi. Hələ 12-ci əsrdə Atabəylər dövlətinin yaradılması və Azərbaycanın bu dövlətin tərkibinə daxil edilməsi Azərbaycanda mədəniyyətin inkişafına da müsbət təsir göstərdi. Lakin qeyd etmək lazımdır ki, Monqolların Azərbaycana yürüşündən sonra, ki siz bildiniz ki, Monqolların Azərbaycana 3 yürüşü mövcud olub, birinci və ikinci yürüş Azərbaycanda çox böyük dağıntılar törətdikdən sonra təkcə kənd təsərrüfatı, irqasiya sistemi yox, mədəniyyət də tənəzzülə uğradı. Bütün bunlar hamısı ölkənin ictimai-iqtisadi siyasətinə zərbə vurdu. Lakin Monqolların 3-cü yürüşü zamanı biz demişdik ki, 1258-ci ildən sonra Hülaki xanın Azərbaycana gəlişindən sonra Hülakilər dövləti yaradıldı və bundan sonra Qazan xanın apardığı siyasət və islahatlar dövləti bir qədər dirçətdi. Məsələ ondaydı ki, Monqolların Azərbaycandakı dağıtmasından və viran qoymasından sonra ölkədəki məktəblər, mədrəsələr dağıdıldı, məscidlər yerlə yeksan edildi, onun yerinə kütüxanalar yaradıldı. Bu da əhalinin həm inancına, həm mədəniyyətinə ağır zərbə vurdu. Lakin Qazan xanın hakimiyyətə gəlməsindən sonra onun apardığı qısa müddətli də olsa uğurlu islahatlar ölkədəki vəziyyəti bir qədər dirçətdi. Gəlin görək 13-14-cü əsrlərdə Azərbaycanın elm və təhsil sahəsində hansı dəyişikliklər yaşandı. Biz Nəsrəddin Tusini tanıyırıq. Nəsrəddin Tusi əvvəlcə demişdi ki, Hülaki xanın məsləhətçisi, Abaqa xanın isə vəziri idi. Demək ki, onun Azərbaycanın o dövrdəki tarixində və mədəniyyətində rolu əvəzsiz idi. 1259-cu ildə o, Hülakilər dövlətində nail olmuşdu ki, Marağa rəsədxanasını tikdirsin və bu Marağa rəsədxanasının tikilməsindən sonra ölkədə çox böyük dəyişikliklər baş verdi. Çünki 100-ə qədər şərqin və bir sıra ölkələrin alimləri burada çalışmağa başladı və bu Marağa rəsədxanasında o dövr üçün xarakterik olan bir neçə astronomik cihazlar quraşdırılmışdı. Bütün bunlar Azərbaycan üçün böyük qələbə hesab edilirdi. Bundan başqa çox böyük bir elm xadimi olan Nəsrəddin Tusinin bir sıra əsərləri də var idi ki, bu əsərlərin içərisində Zic Elxani əsəri, Təhriri Öqlidis əsəri və bir də Əxlaq Nasir əsəri var idi. Əxlaq Nasir əsəri bugünə qədər gəlib çıxan və dövrümüz üçün, həm o dövr üçün, həm bugün üçün olduqca qlobal olan məsələləri özündə əks etdirən ibrət-tamiz bir əsərdir. Əgər sizin yadınızdadsa, mən sizə başqa bir əsərdən də danışmışdım və bu əsərin də siyasətnamə əsəri idi ki, Nizamülk tərəfindən yazılmışdı. Mən bir sıra cümlələr oxumuşdum o kitabdan sizin üçün və onların nə qədər dövlətin inkişafında hökmdarın rolunun olmasının, ədalətli bir hökmdarın dövləti idarə edən zaman haqq ədaləti qorumasının dövlətin inkişafında və çiçəklənməsində böyük təsir olduğunu qeyd etmişdim. Elə bir məlumatlar Əxlaq-ı Nasir əsərində də öz əksini tapır. Cəmiyyət həyatının demək olar ki, bütün sahələrinə geniş yer verən Əxlaq-ı Nasir əsərində dövlət, hökmdar, cəmiyyət münasibətlərinə xüsusi diqqət yetirilmişdir. Böyük mütəfəkkir Nəsrəddin Tusi xalqı unudub yalnız özünü düşünən hökmdarları kəskin tənqid edirdi. Belə padşahların dövləti məhvə apardığını açıq şəkildə söyləyirdi. Nəsrəddin Tusinin fikirlərinə görə dövlət yalnız ədalət əsasında uzun müddət yaşaya bilər. Ədalətin isə əsas şərti əhalinin dörd təbəqəsinin qələm əhli, ziyalılar, qılınc əhli hərbiçilər, müamilə əhli tacir və sənətkarlar və zirayət əhli əkinçi bağban və maldarlar arasında uyğunluğunun mövcud olmasını göstərmişdi. Bütün bu məlumatlardan sonra dövlətin inkişafında hökmdarın nə qədər böyük rol olduğunu görürük.
Bundan başqa biz danışırıq ki, dövrün digər görkəmli alimlərindən biri Fəzlullah Rəşidəddindir. Fəzlullah Rəşidəddin Təbrizdə Rəşidiyyə mədrəsəsinin əsasını qoydu və bu Rəşidiyyə mədrəsəsi o dövrdə Ali Təbrizdəki mədrəsələrdən biri idi. Çünki Şərqin ilk mədrəsəsi olan Nizamiyyə mədrəsəsindən sonra ən böyük şöhrət qazanan mədrəsə məsələ Fəzlullah Rəşidəddin tərəfindən yaradılan Rəşidiyyə mədrəsəsi sayılırdı. Bu mədrəsədə dini elmlərlə yanaşı dünyəvi elmlər də tədris olunurdu. Maraqlı burası idi ki, 7000 nəfər tələbəsi olan bu universitetdə bir neçə müəllimlər var idi ki, bu müəllimlər adlı-sanlı müəllimlər idi və dünyanın hər yerindən bura dərs deməyə gəlirdilər. Bundan başqa danışacaq ki, Rəşidiyyə mədrəsəsində zəngin kitabxana var idi və bu zəngin kitabxanada 60 mindən çox kitab mövcud idi. Şərqin digər ölkələrdən fərqi ondan ibarət idi ki, burada əlyazma sənəti xüsusi olaraq geniş yayılmışdı və bir neçə məşhur əsərlərin üzü köçürülürdü və bunlara xüsusi xəttatlıqla yanaşan alimlər, xəttatlar və bir də illüstrasiya çəkən o dövr üçün rəssamlar bəzək verirdi. Bu kitablar əldən ələ keçirdi və dünyanın ən bahalı, ən zəngin kitabları sayılırdı. Məsələ bu dövrdə də Təbrizdə yerləşən kitabxanalar dövrün ən gözəl və ən zəngin kitabxanaları sayılırdı. Fəzlullah Rəşidəddinin bu mədrəsəsindən sonra Darüşşəfa deməli şəfa evi də yaratmışdı və bu Darüşşəfa evində bir neçə tibbi əməliyyatlar keçirilirdi. Burada toplaşan tələbələr bu tibbi əməliyyatların həyata keçirilməsinin şahidi olur və onlara bir neçə tibbi tövsiyələr verilirdi. Fəzlullah Rəşidəddinin Monqol yürüşlərinə həsr olunmuş Cami-i Tavarik əsəri də var idi. Dövrün digər alimləri içərisində dilçi alimlər olan Məhəmməd Naxçıvani və bir də Hindişah Naxçıvani fəaliyyət göstərirdi. Coğrafiya sahəsində də bir neçə alimlərimiz o dövrdə fəaliyyət göstərdilər. Bunların içərisində Zəkəriyyə Qəzvinini, Həmdullah Qəzvinini və Əbdürrəşid Bakuvini göstərə bilərik. Siz burada Azərbaycanın filosof alimi olan Mahmud Şəbistərini görürsünüz və fəlsəfə elminin inkişafında 13-14-cü əsrlərdə çox böyük iz buraxmış görkəmli alimlərdən biri olduğu hesab edilir. Azərbaycanda İslam mədəniyyətinin yayılmasının, İslam memarlığının yayılmasının xüsusi rolu var idi və bunların içərisində biz deyirik ki, Naxçıvan Memarlıq Məktəbi, Şirvan Memarlıq Məktəbi və Cənubi Azərbaycanda fəaliyyət göstərən memarlıq məktəbində İslam mədəniyyəti və memarlığı hər zaman özünü göstərirdi. Bundan başqa danışırıq ki, 13-14-cü əsrlərdə Azərbaycan Hülakilər Dövlətinin tərkibində olanda yenə də mədəniyyət və memarlıq özünün ən yüksək inkişaf pilləsində idi. Bunu göstərmək üçün Bakıda, Şirvanın digər ərazilərində və bir də ki, Cənubi Azərbaycanda yaradılan memarlıq abidələrinə baxa bilərik. Bunların içərisində 13-14-cü əsrə aid olan Ramana qalası, siz bu qalanı görürsünüz və bu qala öz möhtəşəmliyi ilə hər zaman göz oxşayan qalalardan, memarlıq abidələrindən biridir. Bundan başqa biz deyirik ki, Ramana qalasından sonra Nardaran qalası var, Dairəvi qala var ki, hansı ki bunlar mühafizə xarakterli qalalar idi və Azərbaycanda 13-14-cü əsrlərdə yaradılan memarlıq abidələri içərisində müdafiə xarakteri xüsusi olaraq özünü göstərirdi. Çünki Azərbaycan elə bir əlverişli strateji mövqedə yerləşirdi ki, daima müharibələr meydanına çevrilmişdi və bura gələn düşmənlər hər zaman əhaliyə və eyni zamanda şəhərlərə qarşı amansız mövqe tuturdu. Buna görə də burada tikilən memarlıq abidələrində müdafiə xarakteri qaçılmaz idi. Bundan başqa biz danışırıq Məhəmməd Olcaqlı türbəsi. Siz bu türbəni görürsünüz. Göy günbəzlə deməli bəzədilmiş bir günbəzdir. Və bundan başqa Naxçıvan şəhərində isə Fəzlullah Nəiminin məqbərəsini görmüş olursunuz. Biz danışdığımız dövrdə 13-14-cü əsrlərdə hürufli hərəkatı geniş yayılmışdı və hürufli hərəkatının geniş yayılmasında Fəzlullah Nəiminin xüsusi rolu var idi. Onlar o dövrdə daha çox inkişaf etmiş və öz təbliğatlarını apara bilmişdilər ki, bu dövrdə Teymur ölkədə bir sıra dağıntılar törətmişdi. Şirvanla münasibətlərdə gərginlik yaşanırdı və Azərbaycanın Teymur zülmünə qarşı mübarizəyə qaldırmaq üçün hürufilər öz mübarizəsini əhali arasında yaymağa çalışırdılar. Biz Fəzlullah Nəiminin Cavidannamə və bir də Məhəbbətnamə əsərlərinin adını çəkəcəyik və onun şagirdi olan İmaməddin Nəsimidən danışacağıq. İmaməddin Nəsimi
İzzəddin Həsənoğlu ilə bərabər Azərbaycan dilində yazıb yaratmış şairlərdən idi və İzzəddin Həsənoğlu o şairlərdəndir ki, 13-cü əsrdə ilk olaraq onun Azərbaycan dilində yeganə şeiri gəlib çıxmışdı. Bu dövrdə 13-14-cü əsrlərdə təbii ki, Hülakilər dövləti dövründə Bərdə türbəsi də öz gözəlliyindən qarşımızda durur və bu türbə deməli o dövr üçün olduqca əsrarəngiz bir türbə idi. Mavi qaşılarla bəzənmiş həmən bu türbə bu gün də öz gözəlliyini qoruyub, saxlayır. Onu da qeyd edim ki, dövlət başçısının sərəncamından sonra türbə təmir edilmiş və bütün turistlərin və eyni zamanda yerli əhalinin istifadəsinə buraxılmışdı. Təbrizdə fəaliyyət göstərən Əlişah məscidi var idi ki, Əlişah məscidi yenə də vurğulayıram ki, müdafiə nöqteyi nəzərdən deməli tikilmiş bir qalaydı və bu Əşk qalası adlanırdı. Yenə də müdafiə xarakteri olduğunu qeyd edim ki, Əşk qalası ona görə adlanırdı ki, ölkəyə gələn düşmənlərin hücumundan qorunmaq üçün bu qala çox sərfəli və əlverişli bir qala hesab edilirdi. Qala öz möhtəşəmliyinə görə və böyüklüyünə görə digər abidələrdən seçilirdi və ərazisi səhəddən artıq böyük idi. Biz burada 13-14-cü əsrlərə aid olan ədəbiyyatdan danışan zaman İmadəddin Nəsimini və İzzəddin Həsənoğlunu qeyd etdik və bir də onu deməliyik ki, Azərbaycanda bir neçə musiqiçilər yetişmişdi ki, onlar şərq aləmini heyrətə salan deməli, xidmətləri ilə qarşımızdadır. Bunlardan biri də Şəfiyəddin Urməvi idi. O ilk dəfə olaraq səsləri nota köçürmüş, özü notlar tərtib etmişdi və onun işini isə Əbdülqədir Marağayı davam etdirmişdi. Siz Əbdülqadir Marağayını əlində ud olaraq görürsünüz. Azərbaycan təkcə memarlıq abidələri ilə, ədəbiyyatı ilə zəngin deyil idi. Azərbaycanda çox uzun müddət bir neçə şəhərləri var idi ki, xüsusən də Təbriz şəhərini burada qeyd edəcək. Burada toxunan xalçalar bütün dünya muzeylərini hal-hazırda qorumaqdadır. Və bu xalçalardan savayı metal işləmə sənətində də bir sıra sənət əsərlərimiz var ki, onlar Londonun, Berlinin və eyni zamanda Parisin, İstanbulun saraylarını və muzeylərini bəzəməkdədir. Bunların içərisində biz miniatür sənətinin inkişafı və burada onların xalçaları üzərinə deməli həkk olunmasını görürük və bu xalçanın üzərindəki miniatür sənəti deməli xalçaya daha da gözəllik verir. Həm rənglərin uyumluğu, həm də hadisələrin deməli gedişatı xalçanın Azərbaycan tarixi haqqında məlumat verməsinə şərait yaradır. 1319-cu ildə Təbrizli usta Yusif İbn Əhməd Londonun Victoria və Albert sarayında saxlanılan bədii naxışlı kasa tərtib etmişdi. Kasa öz gözəlliyi ilə deməli bütün hər kəsin valeh etmişdi və bu kasa hal-hazırda muzeydə eksponat kimi saxlanılır. Bundan əlavə 1399-cu ildə usta Əbdüləziz İbn Şərafəddin tərəfindən hazırlanan tiyan var idi ki, bu tiyan öz diametrinə görə digər tiyanlardan fərqlənirdi və Sankt-Peterburqun Ermitaj muzeyində bugünə qədər də nümayiş etdirilir. 13-14-cü əsrin mədəniyyətinə nəzər salanda görəcəyik ki, intibah dövrü mədəniyyəti ilə müqayisədə əvvəlki dövrlərdə durğunluq yaşadı və mən bunu sizə izah elədim ki, bu Monqolların Azərbaycan ərazisinə yürüşü ilə əlaqədar idi. Lakin sonrakı dövrlərdə baş verən mədəni inkişafı istər elm və təhsil sahəsində, istərsə də memarlıq və deməli ədəbiyyat musiqiçilik sahəsində bir sıra dəyişikliklər baş verdi, bir sıra yeniliklər baş verdi ki, bu da Azərbaycan xalqının mədəniyyətə, Azərbaycan xalqının incəsənətə verdiyi böyük qiymətdən irəli gəlirdi. Mən sizə ev tapşırıq olaraq intibah dövrü mədəniyyətinin 12-14-cü əsr mədəniyyəti arasında hansı oxşar və fərqli cəhətlər olduğunu müəyyən etməyi tövsiyə edirəm. Siz 9-cu əsrdən 12-ci əsrə qədər olan intibah dövrü mədəniyyətini və ondan sonraki dövrdə isə Hülakilər dövrü zamanı, Atabəylər dövləti zamanı baş verən dəyişiklikləri müqayisə edə bilərsiniz. İkinci tapşırıq olaraq Təbriz Ali Mədrəsəsi haqqında əlavə məlumat toplamağı sizə tövsiyə edirəm. Və bütün bunlardan sonra deməliyik ki, yenə də biz pandemiya təhlükəsi ilə qarşı-qarşıyayıq. Bunun qarşısını almaq üçün gigiyenik qaydalara əməl etməli, maska taxmalı və ara məsafəsini qorumalıyıq. Sağ olun, sağlıqla qalın. Gələn dərslərdə görüşənə qədər.